düşdü, amma zəlzələ bölgəsində muzeylərə ciddi zərər dəymədi. Türkiyənin Mədəniyyət və Turizm Nazirliyi açıqlamasında zəlzələ bölgəsində muzeylərin ziyan görmədiyini bildirdi. Epsentri Kahramanmaraşda olan yeraltı təkanından sonra Şanlıurfa, Göbəkli Təpə və Adıyaman Nemrut Dağı kimi dünya irsi sayılan məkanlarda heç bir mənfi hadisənin aşkar edilmədiyi qeyd olundu. Bu, mədəni irsin təhlükəsizliyi ilə bağlı narahatlığı bir az da olsa aradan qaldırdı, amma bəzi muzeylərin binalarına yüngül də olsa ziyan dəydi. Tarixi irsi qorumaq məqsədi ilə həmin muzeylərdən eksponatlar təhlükəsiz yerə daşındı. Dövlət xilası mümkün olan hər nə varsa onun təhlükəsizliyini təmin etməyə çalışırdı. Təfərrüatlar Xəyaliyyə Quliyevanın video materialında. Türkiyənin Mədəni İrs və Muzeylər Baş İdarəsinin açıqlamasında Kahramanmaraşda baş verən zəlzələrdən sonra Mədəniyyət və Turizm Nazirliyinin işçilərin sağlamlıq vəziyyəti, muzeylərin təhlükəsizliyi ilə bağlı ilk andan lazımi araşdırmalar apardığı bildirilib. Qeyd olunub ki, muzey binalarının və artefaktların vəziyyəti mədəni sərvətlərin mühafizəsi niyyətdədir. Zəlzələdən zərər çəkmiş Qaziantep, Şanlıurfa, Kilis, Osmaniyə, Diyarbəkir və Adana muzeylərinə heç bir ziyanın olmadığı bildirilən açıqlamada vurğulanıb ki, Kahramanmaraş, Elbistan, Adıyaman və Malatya muzeylərində xırda çatlardan başqa heç bir ziyan olmayıb. Muzeylərin kolleksiyalarında ciddi ziyan aşkarlanmayıb. Lakin ətrafdakı binaların təhlükə yarada biləcəyi ehtimalı nəzərə alınaraq, Kahramanmaraş muzeyinin portativ kolleksiyası təhlükəsiz muzeyə köçürülüb. Hatay Arxeologiya Muzeyinin bir hissəsi zərər görüb, lakin təhlükəsizlik üçün bütün tədbirlər görülüb. Bundan əlavə, muzeyə günəş enerjisi ilə işləyən kamera sistemləri quraşdırılıb. Malatya Arslantəpədə isə çiğ kərpiç divarlarda yüngül sürüşmələrin və müvəqqəti dam örtüyündə nisbətən çökmələrin aşkar edildiyi, lakin ərazidə ciddi dağıntı olmadığı bildirilib. Müqəddəs Georgi kilsəsinin girişində kiçik sızıntıların olduğu qeyd edilib. Açıqlamada başda Qaziantep qalası və Malatya yeni məscidi olmaqla bu şəhərlərdə qeydə alınmış tarixi bina və muzeylərə dəyən ziyanla bağlı ətraflı araşdırmaların davam etdiyi vurğulanıb. Xəyaliyyə Quliyeva, Sevgi Əlizadə, Həftənin yekunu üçün.